Vergi! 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 Bir cevap verim ki aydın olsun. Ona karşı bildirdi ki heç bir təzik və pis rəftar olmayıbdı. Həm məhkəmədə bunu hakim soruşdu, həm də mən görüşəndə soruşmuşdum. Dedi ki, çox yaxşı rəftar eləyiblər, yəni normal şəkildə olubdu. İttiham verildi, təqsirləndirilən şəxs qismində cəlb edildi. Eyni iş üzrə bildiyimiz Ülvi Həsənov, Həsənli və Sevinç Abbasovan işi üzrə eyni maddəli 206.3.2-ci qaçaq malçılıqla ittiham verildi. Məhkəməyə vəsatət verilmişdi ki, 3 ay 20 gün müddətinə həbs qəti imkan tədbiri seçilsin. Məhkəmə 3 ay müddətinə həbs seçdi. Özü necə hiss edirdi və niyə saxlandığını düşünür? Məhkəmədə də bildirdi, bir də istintakda protokola imza atarkən onu bildirdi ki, mən heç bir cinayət əməli törətməmişəm, ittihamda göstərilənlərə aidiyyətim yoxdur və hesab edirəm ki, mən jurnalist fəaliyyətimə görə təqib olunuram və həbs olunmuşam. Məhkəmədə də bunu dedi. Özünü təqsirli bilmir və özünü yaxşıdır, yəni möhkəmdir. Bildirilmə zamanı hər hansı olar ki, bunu özləşir? Xeyr. Vəkilsiz olub, dövlət hesabına vəkil təyin edilibdir və yəni heç bir narazılığı yox idi. Nə vəkildən, nə də ki, bildirmə prosesindən. Məhkəmə necə əsaslandırdı onun həbsini? Məsələ budur ki, məhkəmə ümumiyyətlə əsaslandırmadı. Çox uzun müddət müşavirədə oldu. Görünür tərəddüd edirdi və s. Çünki məhkəmə zamanı biz çıxış etdik və istintak orqanının vəsatətinin həbsinə bağlı vəsatətinin necə əsassız olduğunu göstərdik və bu zaten aşkardır, yəni görünür. Heç bir əsaslandırma vermədi. Sadəcə elan elədi ki, 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilir. Amma maraqlısı budur ki, həbsin seçilməsi üçün məhkəməyə təqdim edilən müstəntiq tərəfindən vəsatətdə həbsin zərurəti belə əsaslandırılıb ki, qaçaq malçılıq işi üzrə, yəni bildiyimiz o iş üzrə Sevinç Abbasova, Ülvi Həsənli, Məhəmməd Kerkalov və Nərgiz Absalamova digər şəxsiyyətləri hazırda araşdırılan şəxslərlə birgə bir qrup şəklində törədiblər və Nərgiz Absalamova həmin şəxslərin ifşa edilməsi üçün istintarda kömək etmədiyinə görə istintar belə hesab eləyir ki, əgər o azadlıqda qalarsa, həmin şəxslərlə əlaqəyə girər və onların istintardan gizlənməsinə, yayılmasına şərait yaradar. Yəni, həbsdə olan yox. Hazırda araşdırılan digər şəxslər hansı ki azadlıqdadır. Yəni, bu çox bir absurd bir əsaslandırma idi. Ona görə ki, mən orada da bildirdim ki, 20 noyabrda cinayət işi açılıb və bugünə kimi, dünənə kimi Nərgiz Absalamova azadlıqda olub və əgər onun ya özünün və başqa bir şəxslərin yayılmasına şərait yaratmaq, gizlənməsinə bir məqsədi niyyəti olsaydı, bu vaxta kimi həmin 10 gün azadlıqda olanda eləyərdi bunu. Amma bunun əksinə dünənləri onu şahid qismində polisə çağırıblar ikinci dəfə və o bilə-bilə ki, həbs təhlükəsi ola bilər. Hətta ora vəkilsiz gedibdir. Yəni, bu da onu göstərir ki, bu adamın istintardan yayınmaq və gizlənmək niyyəti qətiyyən yoxdur və bu əsasla həbs seçmək deməli, orada iki əsas göstərirlər ki, özü gizlənə bilər və yaxud həmin o ifşa etmək istəmədiyi, yəni istintara kömək etmədiyi şəxslərinin əlaqəyə girib onlara kömək eləyəcək ki, onlar istintardan yayınsınlar. Yəni, belə bir əsassız vəsatət üzrə qəti imkan tədbiri seçildi, həbs seçildi. Apellyasiya şikayəti verəcəksiniz? Əlbəttə, apellyasiya şikayəti verəcəm. Çox sağ olun.